Fəbismillahi və billah və bi zikri veliyillah Allahümmə kulli veliyikəl Hacib ibnil Hasan Assalamu aleykum ve rahmetullahi ve berekatuh. Mühterem müminler, birinci ahya ve Hazreti Emir el-Mu'minin Ali ibn Abi Talib aleyhissalatu vesselamın ağamızın, başçımızın, birinci imamımızın, şiyesi olduğumuz imamın zərbət gecəsidir, qəmli gecədir, matəm gecəsidir. Dövrün imamına başsağlığı ərz edirik. Allah ürəyinin qəmin azaltsın inşallah. Bütün möminlərə, şiələrə bu gecə münasibəti ilə başsağlığı ərz edirik, təsliyyət deyirik. Allah təbarəkə və təala bizi dünya və ahirət ağamızdan, başçımızdan, rəhbərimizdən, imamımızdan ayrı salmasın inşallah təala. Muhammed Ali Muhammedə salavat hədiyə elə. İltiması dualar var. Bu gecə hamı əlin Allah dərgahına uzadıb Allah hacətlərin rəva eləsin. Müşküllərin aradan qaldırsın. Xüsusən iltiması dualar var onların rəva olmasına salavat hədiyə elə. Allahümme salli ala Muhammed və ali Muhammed. Zəmanə imamının salamatçılığına, nazənin qəlbinin şad olmasına və zuhurunun təcilinə salavat hədiyə elə. Allahümme salli ala Ziyarət-i Camii Kəbirə Əhl-i Beyt əleyhimussalamı tanımaqdan ötürü ən kamil vasitədir və ən yaxşı ünvandır. İnşallah diqqətli olaq. Mən Ziyarət-i Camii Kəbirədən cəmi bir kəlmə qulluğuzu ərz eləmək istəyirəm. O da budur ki, və qadətəli uməm, yəni salam ki verir İmam Hadi əleyhissalatu və salam məsumlara, orada neçə dənə salamın ünvanında cümlələr işlədib, kəlmələr işlədib. Onlardan biri də budur ki, və qadətəl uməm, salam olsun ümmətlərin başçılarına, rəhbərlərinə salam olsun. İnşallah sizin o gözəl fikrinizin məndə olmağı ilə bu məsələni axırına çatarıq. Və qadətəl uməm, ümmətlərin rəhbərləri, başçıları. Qadət qaid sözünün cəmidir. Qaid yəni rəhbər, başçı, öndər, mənalarını verir. Umam isə ümmət sözünün cəmidir. Qadətəl umam, yəni ümmətlərin öndərləri, başçıları, liderləri, rəhbərləri. Ümmət sözü mövzu boyunca görəcəyik nələrə şamil olur ümmət ifadəsi. Bir ümmət ifadəsi təklikdə daşıdığı mənalar var, bir də qoşulduğu, hansısa bir sözə qoşulduqda daşıdığı məna var. Danışacaq indi, bəzən yaranmış olan hər şeyə ümmət deyilir. Yaranmış olan, məxluq olan hər şeyə nə deyilir? Ümmət deyilir. Bəzən sırf xüsusi mənada işlənir, bəzən olur xüsusiləşir. Məsələn, ümmətur rəsul sözünün əhatə dairəsi, cümləmə bir dənə bax. Ümmətur rəsul, rəsulun ümməti cümlə sözünün daşıdığı mənanın əhatə dairəsi daha yığcamdır. Amma ümmət sözünün mənası daha genişdir.
ümmetur resul dedikdə peyğəmbərin ümməti nəzərdə tutulur. Məna yığcam oldu. Əhatəsi daraldı. Bu sözdən məqsəd müsəlmanlardır. Məcməul Bəhreyn'də ümmət sözünə bu cürünə təbir verilir. Peyğəmbərin ümməti o şəxslərə deyilir ki, o həzrətin yolun gedib ona tabe olurlar. Ümmətur rəsul, yəni Peyğəmbərin bulardılar. Hər kim onun dininə tabe olmasa, onun dövründə yaşasa da belə onun ümməti hesab olunmaz. Ümmətur rəsuldan. Ümmət sayılır ha. Ümmətur rəsul sayılmır. Rəsulun ümməti. Peyğəmbərin ümməti sayılmır. Bu məna yalnız ümmətur rəsul ifadəsinə aiddir. 124 min Peyğəmbər özləri ümmətdilər heç. Onların da hər birinin ümməti var ya yox. Onların da hər birinin ümməti var. Yəni onlara tabe olub, itaət göstərənləri olub da, onların ümməti onlar hesab olunur. Hətta ən az olsa belə, məsələn tutalım Nuh əleyhissalamın ümməti barmaq sayı qədər olub. Çox az insan ona iman gətirib, olublar, Həzrəti Nuhun dövründə Nuhun şiyyəsi olublar. Ziyarət-i camiye kəbirədəki cümlə necə idi? Qadətəl üməm, ümmətlərin rəhbərləri. Bir, ümmət sözünün hədislərdə mənası. Mühümmətlər deyə möhtərəmlər. Ümumiyyətlə, imam ağzından çıxan kəlmənin hesab kitabı bir aləmdir əlbəttə. Ən Əbi Bəsir qalə qultuli Əbi Əbdillah. Əbu Bəsir deyir İmam Sadiq əleyhissalama dedim. Mən alu Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem. Deyir, mən soruşdum ki, Peyğəmbər ailəsi kimlərdi? Qalə zürriyyətuhu. Dedi, onun övladlarıdır Peyğəmbər ailəsi. Fəqultu mən əhlü beytihi. Dedim, əhli beyti kimdir? Qalə əl-əimmətül əvsiyyə. Əhli beyti o kəslərdilər ki, vəsi olan imamlar. Baxız, ailəsi kimdir? Bir, onun övladları. Seyyidlər bugün Peyğəmbər ailəsidir ya yox. Çünki onun övladlarıdır. Dedim, bəs əhli beyti kimdir? Dedi, vəsi olan imamlar. Əhli beyt olardı. Yəni, bəzən möminlər də səhv edirlər, deyirlər, əhli beyt 5 nəfərdir. Yox, vəsi olan imamlar hamısı əhli beytdir. Yəni, 12 imam hamısı əhli beytdir. Əlavə bərin 14 məsum ki, həmin evin əhlidir, hamısı əhli beyt hesab olunurlar. Fəqultu mən ümmətuhu, ümməti kimdir dedim. Qalə əl-müminunə ləzinə sədəqu bima ca'a bihimin indillah. Soruşdum ki, ümməti kimdir? Dedi ki, Allah tərəfindən Peyğəmbərə nazil olmuş, yəni Peyğəmbərin gətirdiyi hər bir şeyə iman gətirib, əl-mütəməssikunə bis-səqəleyn. Səqəleyndən iki ağır əmanətdən bərk-bərk yapışanlar. Səqəleyn, yəni Əhl-i Beyt və Qurandan, bərk-bərk yapışanlar. Demək, Peyğəmbərə iman gətirib, Peyğəmbərin gətirdiyinə iman gətirib, Əhl-i Beyt və Qurandan bərk-bərk yapışanlara Peyğəmbər ümməti deyilir. Kimdir o səqələyin? Əl-ləzinə umiru bittəməssük bihimə. Hansı ki o səqələyinə əmr olunub, möhkəm-möhkəm o səqələyindən yapışaq. Kitabillah, biri Allahın kitabıdır. Və itirətihi Əhl-i Beyti. Əhl-i beytidir, əlləzinə əshəbəllah ənhumur ritsə və təhərəhum təxhira. Hansı ki, Allah bütün çirkinlikləri onlardan uzaqlaşdırıb, onları pak-pakizə qərar verib. Və huma əl-xəlifətan, qulaq asırsan, huma o ikisi. Yəni, Qur'an və Əhl-i beyt Allahın iki xəlifəsidir. Ələl ümməti bə'də. Peyğəmbərdən sonra Allahın ümmət üzərində iki dənə xəlifəsi var. Biri Qur'andır, biri də Əhl-i Beyt əleyhissalam. İkinci, ümmətin ayə və hədislərdə nümunələri. Ümmət sözü bir çox mənalarda işlənib. Bəzən bir nəfərə ümmət sözü deyilib. Düzdür? Məsələn, Quran ayəsi. İnnə İbrahimə kana ümmətən qanitən lillah, hanifən və ləm yəku minəl müşrikin. Həqiqətən İbrahim Allaha itaət edən tək ümməti idi. Tək ümməti idi. Pakidi müşriklərdən deyildi. Yəni, Həzrəti İbrahim tək tənhalığı ilə bir dənə ümmət idi.
canı ilə, tək canı ilə bir dənə ümmətə dəyərdi. Misilsiz, oxşarsız, tək Allahlı bir insan idi. Böyük bir ümmətdə olacaq xüsusiyyətləri tək canı ilə daşıyırdı. Hüküm məndədir. Bir dənə salavat dinləm Peyğəmbərə. Allahümme salli ala Muhammed Ali Muhammed. Bir hədisə baxaq. Qala Sadiqə aleyhissalam. Yuhşəru Əbdülmüttəlib yevməl qiyaməti ümmətən vahidə. Əbdülmüttəlib Peyğəmbərin babası qiyamət günü vahid tək bir ümmət kimi məhşərə gələcək. Tək ümmət. Yəni tək ümmətə bərabər olan adam kimi məhşərə gələcək. Bir ümmətə dəyən adamdır. Əleyhi simaul ənbiya və heybətül mülük. Çünki onda Peyğəmbərlərin siması və şahların, patşahların heybəti var idi onda. Əbdülmüttəlibdə. Qurana baxsaq, görərik Allah heyvanlara da ümmət deyir. Bunların hamısını yığacaq indi bir yerə, görəcək hər şey ümmət hesabını Allahdan savay. Ma və ma min dabbətin fil ərz və la tairin yətiru bi cənahiyhi. İlla uməmun əmsalukum. Buyurur, yer üzündə gəzən heyvanların və göydə uçan qanadlı quşların hamısı sizin kimi ümmətlərdilər. Ənam surəsi ayə 38. Allahın ümmətidirlər də. Sabah yox, elə bu dəqiqə. Allah birdən, yerdə göydə. Yer göy hamı Allahın qoşunudur, ya yox? Hər şey Allahın qoşunudur. Heyvanat, su, od, torpaq, su altı, su üstü. Hər şey Allahın ordusudur. Hər şey Allahın ordusu. Bəs Allahın ümmətidir. Allah əmr eləsə, əmrə itaat edəcəklər. Musa aleyhissalatu vəssalam Misirdə Allahın iradəsindən əmr verdi. Bütün bitlər daraşdılar Misirə. Bütün bitlər. Və yaxud bütün Misirin suyu döndü oldu qan. Allahın ordusu da istəyəndə olacaq, bu cür olacaq. Bunlar hamısı Allahın ordusudurlar. Sözlərin xülasəsi. Bütün insanlar və heyvanlar ümmət ifadəsinin əhatəsinə daxildir. Ümmət sözünü genə deyirəm, hansısa sözə bağlayanda əhatəsi daralır. Ümmətür Rəsul deyəndə bu cümlənin mənası daraldı. Ancaq Peyğəmbərin ümmətindən söhbət getdi day burada. Amma ümmət sözünü tək işlətdikdə və ya ümmətlər deyə işlətdikdə bütün yaranmışlara aid olur. Bütün insanlar ümmət sayılır. Peyğəmbərlər də ümmətdir, necə ki İbrahim əleyhissalam Allah ümmətdir. Ümmət deyir, bir ümmət deyir. Küfr ümməti var, şirk ümməti var, iman ümməti var, həmçinin peyğəmbərlər ümməti var, peyğəmbərlərin ümməti var. İndi qayıdaq ziyarətnaməyə. İmam əleyhissalam gör nə dedi, ifadəni necə buyurdu? Başa qayıdırıq. Salam olsun bütün ümmətlərin rəhbərlərinə. Bütün ümmətlərin rəhbər. Gördün məna necə genişlənir, mərifət artır artıq. Bütün ümmətlərin rəhbərlərinə salam olsun. Day, burada ayrı seçkilik olmadı ha. Burada ayrı seçkilik olmadı ya, filan kəsin ümmətin olmadı ya. Bütün ümmətlərin, bütün burada peyğəmbərlər də var, mələklər də var, insanlar da var, heyvanlar da var, cinlər də var, kafir də var, mömin də var. Hamısının rəhbərlərinə salam olsun. Kimdə olar? Əhl-i Beyt əleyhissalam. Ki hamısının rəhbərləridirlər. Bu mütləq vilayət adlanır. Bu şəxslər vilayəti mütləqəyə sahibdirlər. Hər şeyin vilayəti bunların əlindədir. Müqəddəs imamlarımıza təvəssül eləmək təkcə bu ümmətə məxsus deyil. Bəlkə bütün peyğəmbərlər və onların ümmətləri Əhl-i Beyt əleyhissalamın ətəyindən tutublar. Bütün ümmətlər, bütün peyğəmbərlər və onların ümmətləri. Bütün peyğəmbərlər Əhl-i Beyt əleyhissalamın vasitəsindən hidayət olurdular. Ümmətlər isə onların vasitəsilə hidayət olurdular. Biz başqa məclislərdə, əziz adamlar, geniş danışmıram ona görə ki, biz bunları çox danışmışıq ki, əslində bütün peyğəmbərlər Əhl-i Beytin nümayəndələri idilər. Əhl-i Beyt onların nümayəndələri deyil. Bütün peyğəmbərlər Əhl-i Beytin ardıcılları idi. Nəinki Əhl-i Beyt peyğəmbərlərimizin ardıcıllarıdırlar. Bu barədə çox danışmışıq. Bütün peyğəmbərlərə vacib idi. Öz ümmətlərinə peyğəmbər və əleyhissalamı tanıtdırsın. Bütün peyğəmbərlərə vacib idi. Öz dövrlərinin cəmatına Həzrət-i Əmirəl-Müminini, peyğəmbəri tanıtdırmaq vacib idi. Peyğəmbəri ki, bilirsiniz, Qur'an-ı Kerimdə də işarələr var. Bütün peyğəmbərlər onun haqqında xəbər veriblər. Düzdür? İsa aleyhissalam, Musa aleyhissalam, bütün peyğəmbərlər Həzrət-i Peyğəmbərimiz barədə xəbər vermişlər. Öz ümmətlərinə xəbər vermişlər. Əleyhissalam barədə xəbər verməmişdilər? Vermişdilər.
Bunun için mütkən hədisimiz var ki, əhl-i sünnədən danışmışdıq. İspat gətirmişdi, Allah buyurmuşdu ki, Allah buyurur Peyğəmbərinə ki, insanların hamısı əliyini sevsəydi, mən cəhənnəmi yaratmazdım. Demək tanıyırmış da insanların hamısı Həzrət Əli Rəsulamı. Yəni necə tanıtdırıblar da? Bu ifadə düzgün olmazdı ki onda. İnsanların hamısı Əli Rəsulamı sevsəydi, Allah deyir, mən cəhənnəmi yaratmazdım deyir ha. Bunlar tanıyıblar ki, Allah Teala bu ifadəni işlədir, Peyğəmbəri Mütəal bu ifadəni işlədir. Tövratda və digər kitablarda Əli Rəsulamın adı İlya olaraq keçməsi bunun nişanələrindəndir. Nə qədər yahudilər İlya adını istiqamət götürüb gəlirdilər Mədinəyə, İslamı qəbul eləməyə. Mömin yahudilər, imanlı yahudilər. Sənədlər mövcuddur bu barədə ki, yahudilər nə qədər yahudi İlya adı ilə hərəkət eləyirdi, ünvanı ilə ta gəlirdi, İslamı qəbul eləyirdilər. Nə qədər olub bunlar, nə qədər var. İstəmirəm mövzudan çıxım sadəcə olaraq, danışmaq istəmirəm onları. Gəlirdilər Mədinəyə və ya məsələn, neçə xristiyan, İncili bilən xristiyan, neçə xristiyan var idilər. İlya kimidir, həmişə müraciət ediblərlər İslamı. İlya deyərmişlər həmişə. Axırda birini danışaram, axırda. Zikri müsibət olar, onu orada elə deyərəm, yadıma düşmüşkən. Rüviyə ənəhu vəcədə bi xətti Mowlana Əbi Muhammedin el-Əskəri aleyhiməssalam. İmam Həsən Əskəri aleyhissalamın dəsti xətti ilə yazılmış bir hədis. Necə yazdı, nə deyir imam? Bir dənə bax. Əuzu billah min qəvmin hədəfu muhkəmatil kitab. Pənah aparıram Allaha kitabın möhkəmatına, bax, kitabın möhkəm olan yer, möhkəm qoy deyim. Möhkəm var, mütəşabih var. Möhkəm odur ki, kitabın möhkəmi odur ki, ən sabitdir, ən aydındır, ən parlaq bir şeydir. Onda çaşmazsan. Mütəşabih budur ki, təşbih var, oxşatma var, çaşa bilərsən, mənası başqa cür ola bilər. İmam deyir, pənah aparıram Allaha kitabın möhkəmini batil çıxardanlardan, yəni əhl-i beyti. Əhl-i beyt Quranın möhkəmatıdır. Və nəsullah rəbbəl ərbab. Rəbblərin Rəbbi və Peyğəmbərin Rəbbi olan Allahı unudanlardan pənah aparıram. Sonra və saqiyəl kovsər fi məvaqifil hesab. Qiyamətin hesab yerlərində kövsərin saqisini, yəni əleyhissalamı unudanlardan Allaha pənah aparıram. Və ləza cəhənnəm ateşin unudanlardan Allaha pənah aparıram. Və taummətəl kubra, böyük qiyamət hadisəsin unudanlardan Allaha pənah aparıram. Və naimə daris səvab, ahirət aləminin neymətlərini unudanlardan Allaha pənah aparıram. Fənəxnü sənamul əzəm, ən əzəmətli dağlar bizik. Fikri məndə olsun. Və fina ənnubuvvə. Bax, buradadır, əziz adamlar. Dirayət başqa şey. Gərək diqqətli olasan bir-bir. Fi, na, fi zərfiyyət ərəbdində içində mənasını verir. Dadə və içində əsas zərfdir. Fi, na, bizim içimizdədir nübüvvət. Biz nübüvvətdə deyilik. Nübüvvət bizdədir. Vəl vilayə, vilayət bizdədir. Vəl kərəm, ehsanatlar, səxavə, əl açıqlıqlar bizdədir. Və nəhnü mənarul huda, hidayət çıraqları bizik. Vəl urvətül vusqa, ən möhkəm tutunacaq bizik. Vəl ənbiya kanu, baxa, bax, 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 bax. Vəl ənbiya kanu yəktəbisunə min ənvarina. Peyğəmbərlər bizim nurumuzdan nur alırdılar. Bütün peyğəmbərlər nurun bizdən alırlar. Və yəftənunə, üstəm, və yəqtənunə asarına, bizim ardıcılarımızdır peyğəmbərlər. Bax, budur mətləb. Məsələ budur. Peyğəmbərlər bizim ardıcıllarımızdılar. Heç bir peyğəmbərin peyğəmbərliyi kamilləşmədi, peyğəmbərimiz buyurur, heç bir peyğəmbərin peyğəmbərliyi kamilləşmədi, məcəz ərişin altında biz peyğəmbərlik vəsiqəsini ona, mən və Əli peyğəmbərlik vəsiqəsini onlara verəndən sonra bu iş baş verirdi. Biz onları peyğəmbər elədik, biz verdik o vəsiqəni. Quranda da ayəsi var, peyğəmbərimiz üçün buyurur ki, onların Allah hamısından əhd aldı ki, bu peyğəmbəri qəbul edəndən sonra sizi peyğəmbər eləyəcəyəm.
ve seyezher hüccetullah alel halqi bis seyfil meslul. Aşkar olacaq bir gün Allah'ın hücceti əlində sıyrılmış bir qılıncla. Li izharil haqq, haqqı izhar etmək üçün. Yəni İmam-ı Zaman bir gün bunların hamısını aşkar edib yerli yerində qərarlaşdıracaq. Və haza xəttül Həsən ibn Əli ibn Muhammed ibn Əli ibn Musa ibn Cəfər ibn Muhammed ibn Əli ibn Hüseyn bin Əli bin Hüseyn bin Əmir el-Mü'minin. Yəni bunu mən yazmışam. Bu mənəm atam da filan kəslərdir, ta axırda Həzrət Əli Rəsuləm da dayanır. Digər məsələmiz, bütün fəzilətlərlə rəhbərlik məsələsidir. Qalə həddəsənə Əbu Əbdillah Ər-Riyahi Ənissamitil Hülvani Ən Əbi Cəfər aleyhiməssalam İmam Muhammed Baqir aleyhissalam Qalə fəzlu əmirul müminin ma ca əbihi axuzu və ma naha ənhu əntəhi ənhu. Dikkat elə. Deyir ki, Həzrəti Əli Aleyhisselamın fəziləti budur ki, fəzilətinə aid olan məsələlərdən biri budur ki, onun gətirdiyi hər bir şeyi əməl edirəm, onun qadağan elədiyi hər şeydən çəkinirəm. Necə ki, Allah Quranda buyurur, Peyğəmbərin gətirdiyi hər şeyi sizə götürün, icra edin, qadağan elədiyi hər bir şeydən də çəkinin. Cəraləhu minət taəti bə'də Rəsulillah, mali Rəsulillah. Deyir ki, İmam Aleyhisselam, Peyğəmbərə necə itaət olunmalıdırsa, ondan sonra Həzrəti Əmir Əl-Müminlə də elə itaət vacibdir. Vəl-fəzlu li-Muhammedin Əl-Mütəqəddim Əl-Mütəqəddim beynə yedəyik, Əl-Mütəqəddim beynə yedəyik, Allah və Rəsuli. Buyurur ki, Kim Həzrəti Əmir Əl-Müminin Əli ibn Əbi Talib əleyhissalatu vəssalamdan qabağa keçsə, elə bil Peyğəmbərdən qabağa keçir. Vəl-müfəzzil əleyhi kəl-müfəzzil ələ Rəsulillah. Kim özünü Peyğəmbərdən üstün bilsə, üzrəm, kim özünü Əli əleyhissalamdan üstün bilsə, elə bilsin ki, özünü Peyğəmbərdən üstün bilir. Və raddu əleyhi, bax indi bu Peyğəmbər üçün deyir. Və raddu əleyhi Peyğəmbərin dediyi hər bir şeyi, Səqilətən o, kəbilətən, balaca olsun ya böyük olsun, kim balaca bir şeyi rədd eləsə və ya kim böyük bir şey, Peyğəmbərin dediyi bir şey rədd eləsə, dala qaytarsa, inkar eləsə, əla həddi şirk billah, o adam Allaha şərik qoşub. Fə innə Rəsuləllah babullahi ləzi la yuta illa minhu. Çünki Peyğəmbər Allahın o qapısıdır ki, nə gəlirsə oradan gəlir. Və səbiluhu ləzi mən sələkəhu və sələ ilə Allah. Onun yolu o yoldur ki, kim o yolu getsə Allaha çatacaq. Və kəzalikə kanə əmirul müminin min bədi. Həmçinin müminlərin əmiri Əli Rəsuləm da ondan sonra elədi. Kim onun dediyini rədd eləsə Allaha şərik qoşub. Və cəralil əimməti vahidən bədə vahid. Və bu qanun, bu qayda aiddir bütün imamlara. Cəaləhumullah ərkanəl ərz. Allah onları yerin rükünü, sütunu qərar verib. Ən təmidə bi əhliha ki, yer öz əhlini udmasın, məhv eləməsin deyə. Və umud əl-İslam, onlar İslamın rükünləridir. Və rabitətən ələ səbil hudah və Allahın hidayət yolunun, hidayət olmaq üçün yol olardılar. La yəhtədi hadin illə bi hudahın. Bax, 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 nöqtə buradadır. Bax, la yəhtədi had. Had nədir? Hidayət edən. Dikkat elə, fikrin getməsin. Bir dənə salavat denən. Allahümme salli ala Muhammed ali Muhammed. Had yəni hidayət edən. Bütün peyğəmbərlər hidayət edəndilər ya yox? Mənə qulaq asan yox deyə bilər. Bütün peyğəmbərlər hidayət edəndir. La yəhtədi hadin illə bi hudahum. Heç bir hidayət edən bunlar olmadan hidayət edə bilməzlər. Və budur məsələ. Heç bir hidayət edən, imam deyir ha, heç bir hidayət edən onlar olmadan hidayət edə bilməz. Onların əli ilə hidayət edir. Və la yəzillu xaricun minəl huda illə bi təqsirin ən həqqihim. Bax, zəlalətə uğrayan da onlardır ki, onların haqqın kiçildir. Zəlalətə uğrayan da zəlalətə uğramaz, Məgər onların haqqın kiçiltməsə, onların haqqın kiçiltdiyinə görə zəlalətə uğrayırlar. Təqsir. Təqsir yəni haqqın kiçiltmək, haqqın balacalaşdırmaq. Umənaullah əlamə əhbətə min ilm. Allahın
endirdiği elmin amandarı, amanları əmin, yəni öhdəsinə götürənlər bulardılar elm. Quranda bir dənə ayə var. Adəmdən xatəmə qədər texnika nə qədər inkişaf eləsə, beyinlər nə qədər yuxarı dərəcəyə çatsa, eşidin məni, nə qədər mükəmməl alimlər, professorlar, akademiklər, nə bilim kimlər çıxsalar, ixtiraçılar çıxsalar, nə bilim aya getmirlər, hara gedirlər getsinlər, elm nə qədər inkişaf eləyir eləsin, Allah deyir ki, sizə verilən elm bir damcıdır. İlla bir damcı. Ayə çıxdı zəhnimdən. Ma utitum minəl elmi illa qəlilən, sizə əta olunan elm bir damcıdır. Bir damcıdır. Amma bu elmin xəzinədarları var ha, bunun yanında. Elmin özünü daşıyanlar var ki, Əhl-i Beyt əleyhimussalamdır. Vəl hüccətül baliğə ələ mən fil ərz. Yer üzündə Allahın aşkar hüccəti bulardılar. Yəcri li axirihim minəllah mislul ləzi cərə li əvvəlihim. Bunların birincisinə aid olan bütün keyfiyyətlər, fəzilətlər axırıncısına da aiddir. Yəni hamısına aiddir. Ona görə İmam Sadiq əleyhissalam buyurur ki, əvvəluna Muhammed, ovsatuna Muhammed, axiruna Muhammed. Allah, Allah, səncə Allah, Muhammed, Ali Muhammed. Bir dənə də salavat deyin İmam Zaman ağanın salamatçılığına. Allah, Allah, səncə Allah, Muhammed, Ali Muhammed. Və la yəsilu əhədun ilə zalikə illə biunillah. Onlara deyir, heç kim çata qovuşa bilməz Allahın kömək olmasa. Əhl-i beytə hər adam qovuşa bilməz Allah kömək eləməsə. Və qalə əmirul müminin, mənə bax. Əleyhisselam buyurdu, ənə qəsimullah. Beynəl cənnəti və nars, cənnətlə cəhənnəm arasında bölən kişi mənəm. La yədxuluha daxilun illə ələ qəsmi. O ikisinə, mənim bölgümdən daxil olacaq kim daxil olacaqsa. Cənnətə gedən də mənim əlimlə gedəcək, mən göndərəcəm, cəhənnəmə gedən də mən göndərəcək. Və ənəl faruqul əkbər. Faruq əkbər mənəm, fərq qoyan, ayran mənəm. Qəsb ediblər, o adı veriblər kiməsə. Faruqul əkbər mənəm. Ənəl imam limən bədi vəl müəddi əmmən kana qəbli. Mənəm imam məndən sonrakılara və məndən qabaqçıların da imamı elə mən idim. Məndən əvvəldə olanların da imamı mən idim. Ona görə deyilə qadətəl umam, ümmətlərin başçıları. Bütün ümmətlərin imamı bu idi. Bunlar idilər. La yetəqəddəmuni, la yetəqəddəmuni illa Əhməd. Məndən, bir dənə qulaq as. Məndən qabaqda bir nəfər var, o da peyğəmbərdir. Əleyhissalamın sözü buydu. Və inni və iyyahu mən. Cümlənin əslində tərcüməsi, tam tərcüməsi belə idi ki, məni heç kim qabaqlaya bilməz peyğəmbərdən başqa. Cümlənin əsl tərcüməsi bu cür idi. Heç kim məni qabaqlaya bilməz peyğəmbərdən başqa. Sonra nə deyir? Qulaq as. Və inni və iyyahu mən və o. La'ala səbilin vahidin. Bir dənə yoldayıq. Fərqimiz nədədir? İlla ənnəhu huvəl məd'uvvu bi ismihi. Fərqimiz bir dənə budur. Onun adı o Peyğəmbər. Onun adı Məhəmməddir, mənim adım Əli. Fərqimiz budur. Allah səllə ələ Muhammed Ali Muhammed. U'tiyyəti sitt. Əta olunub mənə. İlmul mənaya, ölülərin ilmi. Vəl bəlaya, bəlalar, imtihanlar, vəl vəsaya, vəsiyyətlər, və fəslül xitab, və inni lə sahibul kərrat. Ay cəmaat, eşit, mən deyir, təkrar gələn adamam. Təkrar gəlmişəm, getmişəm, bütün ümmətlərdə olmuşam, hamının yanında olmuşam, bütün peyğəmbərlərin yanında olmuşam. Təkrar gələn mənəm. Və dövlətü dövəl, bütün dövlətlərdə olan mənəm. Mən olmuşam bütün dövlətlərdə, bütün dövlətləri görmüşəm. Musa aleyhissalam Xızırla oturmuşdu çayın kənarında. Ay cəmat eşdirsən, dedi ki, gördü bir dənə quş gəldi. Neçə cür dəvayət edirlər? Əsas odur, əsas o, axırıncı sözdür. Bir dənə quş gəldi, dimdiyi ilə suyu götürdü damcını. Bir sağa, bir sola, bir şərqə, bir qərbə bu cür yuxarı qabağa atdı o yan bu yana. Xızır peyğəmbər Musa peyğəmbərə, ulul əzmə
Ha, 5 kişiden biri diye. Ulul Ezme dedi ki, bilirsen ne demek istiyor bu kuş? Allah'ın işi daha bu, gönder bunu. Dedi, yok. Dedi, demek istiyor ki, siz ikimizin elmi, ahiret zamanda gelen iki kişinin yanında bu bir damcı kadardır. Siz ikimizin elmi bir yerde ha. Bir damcı kadardır. Mən dövlətlərdə olmuşam, ana dövlət tutdu vəl. Mən bütün dövlətlərdə olmuşam. İman lazımdır bunları qəbul eləməyə. Bizim sözlərimiz çətindir, çətindən də çətindir. Allaha yaxın olan peyğəmbər, mələk və qəlbi imanla imtihan olunmuşlar, bizim sözlərimizə iman gətirib qəlbində daşıya bilərlər. Hər adam iman gətirə bilmir bu ifadələrə. Mən bütün dövlətlərdə olmuşam deyir. Gördü də məsələ burasındadır ki, Allah təbarək və təala bəyan edir, səhv eləməsəm, inşallah ki, səhv eləməsəm, Taha surəsində, Qəsəs surəsində. Qəsəs surəsində. Musa peyğəmbər Fironun üstünə gedəndə qorxur. Çünki oradan adam öldürmüşdü. Allah Həzrəti Musaya deyir ki, Harunu verdim sənə. Mənə qulaq asırsan, Harunu verdim sənə. Qolvun gücün Harunla artırdım. Sonra bir sən nə deyir? Bilirsiniz Ardizə nə deyir ayənin? Sizin ikinizə bir dənə sultan verdim. Və cəalna ləkuma sultanən. Musa sənə güc verdim Harunu. Harun sənin gücündür. İkinizə də bir dənə güc verdim. Sultan verdim ikinizə də bir dənə. Getdilər Fironun sarayına, Musa ilə Harun. İçəri girəndə gördülər Harun şirkət olub uzanıb yerə. Özündən gedib, ta özünə gəldi. Özünə gələndən sonra bunları hörmətlə danışdı, izzətlə danışdı. Bir halən vardadır hacı. Firon hörmətlə danışdı, yola saldı ikisini də. Bunlar bayra çıxan kimi düşdü onların canına, qarılçıların. Dedi, sizə deməmişdim ki, ya... O ikisindən başqasını içəri buraxmayasınız. Bunlar dedilər, Firon, mən ölüm bizdə ikisindən başqa heç kimi buraxmamışıq. Sənin canın üçün ikisindən başqa heç kimi buraxmamışıq içəri. Firon dedi, bəs o ağ atlı, ağ libaslı adam kim idi girdi içəri? Mənə dedi ki, Musa və Haruna güldən artıq söz desən, sənin canını alaram dedi mənə. İbn Abbas deyir, bu Farisul Hicaz Əmirul Müminin Əli İbn Əbi Talibdir. İbn Abbas deyir, sultan deyir odur. Neçə dənə ayə Quran var, Quranda neçə dənə ayə var ha, sultan haqqında. Allah peyğəmbər Allaha dua eləyir ha. Musa peyğəmbər də dua eləyib, bizim peyğəmbər də dua eləyib. Ədxilni mudxələ sidqin və əxricni muxrəcə sidqin. Necə idi? Və əcəlni min lədünkə sultanən nəsira. Öz yanından mənə bir sultan ver. Peyğəmbər deyil Allaha. Öz yanından mənə bir sultan ver. İbn Abbas deyir, o sultan Həzrət Əli əleyhissalamdır. Ya məşər el-cinn vəl-ins, in istətətum ən tənfudu əqtar əs-səmavati vəl-ərz la tənfuzunə illa bi sultan. Ey cinlər və insanlar, əgər göylərin üfüqləri yarıb getmək istəyirsinizsə, gedin, amma sultan olmasa gedə bilməyəcəksiniz. İmam Sadiq deyir, sultan əleyhissalamdır. Olmasa gedə bilməyəcəksiniz. Sən onun yasına gəlmirsən bu günləri, onun zərbət gecəsidir. Gör kimin, o baş nə başdır, o başa... Zərbə dəyib bugün. Mərhum Əllamə Məclisi buyurur ki, dəqiq sabit olmuşdur ki, bütün elmlər, həqiqətlər və məarif Əhl-i Beyt əleyhissalamın vasitəsilə bütün məxluqata, mələklərə və peyğəmbərlərə yetişib. Əhl-i Beytin əli ilə yetişib hamısı. İmam Sadiq buyurur, mən çox yavaş-yavaş danışdım deyəsən, siz də yoruldunuz. Fəkəma Allah yəqdürü əla kun hisfətillah əzzə və zil və kəzalikə la yəqdürü əla kun hisfəti rəsulillah. Necə heç kim Allahın vəsf edə bilməz, Allahın sifətlərini dərk edə bilməz, heç kim də peyğəmbərin sifətlərini dərk edə bilməz. Və kəmə Allah yəqdür ələ konhü sifəti Rəsulillah, fəkəzəlikə la yəqdür ələ konhü sifətil imam. Kim necə peyğəmbəri vəsf edə bilməz, dərk edə bilməz, Əli əleyhissalamı da, imamı da dərk edə bilməz. Bir damcı özümüzə aid bir neçə kəlmə danışaq. Xudavəndi Mütəal Məryəm surəsinin 39-cu ayəsində 50 dəfə eşitmişsiniz, inşallah hər dəfə eşitib bir nəticəyə çıxarıq axırda. Eşitmişsiniz, Allah buyurur ki, وَاَنْزِرْهُمْ يَوْمَ الْحَسْلَةِ اِذْ قُزِيَ الْعَمْرِ İş bitib axıra çatandan sonra, yəni işin bitib axıra çatmasını onları qorxut, ölümlə qorxut.
Baxız. Enzirhum yevmel hasret. Allah deyir ay möminlər. Aylağa, təkdəkimi, başda mən, hamıza aiddir. Bax, burada nə yaxşı qulağız. Allah deyir ki, Peyğəmbərinə deyir ki, bizə çatırsın, Quran ayəsidir. Enzirhum, qorxut onları. Kimi? Hə, salihi, ham, əlini, vəlini, hamını, hamıya, qorxut. Enzirhum, qorxut onları, nə ilə? Yovməl həsrət, həsrət günü ilə. İzquziyəl əmr, iş bitəndən sonra, yəni ölüm çatandan sonra. Qorxut onları, həsrət var bir dənə. Bir dənə ağır gün var. Ağır gün var. Ölüm onun yanında yaxşıdır. Ölmək onun yanında yaxşıdır. Cəhənnəm onun yanında yaxşıdır. Nədir o? Həsrət günü, həsrət. Həsrətdir. Nədir o həsrət? Quran ilahi elmin təcəllasıdır. Hava və su kimi vacib olan budur ki, başa düşək bu həsrət və peşmançılıq nədir? Nədir bu? Qiyamət necə gündür? Yəvmə yəqumun nas li rəbbil aləmin. Həmin gün bütün insanlar aləmlərin Rəbbinin qabağında dayanacaqlar. Yəvmə la yuğni mevla en mevla şeyən. Heç bir dost o gün heç bir dostun köməyinə çata bilməyəcək. Dost dosta kömək edə bilməyəcək o gün. Gərək başa düşürsün, qiyamətin peşmançılığı nə peşmançılıqdır. Görək həsrət ayəsi barədə Əleyhissəlam nə buyurur? Həsrət nədir? İctəmaat aleyhim sakratul maut. Cəm olacaq ölümün ağırlığı, səkrətül maut deyərlər ona. Ölümün ağırlığı və həsrətül faut, bir də əlindən verdiyi şeylərin həsrəti. Nələr eləyə bilərdi, eləmədi. O, əlindən verdi, fauta verdiyi, əlindən verdiyi şeylər. Bir ölümün ağırlığı, bir də nəyin acısı? Əlindən verdiyi şeylərin acısı. Nələr eləyə bilərdim mən, ay Allah, nələr eləyə bilərdim. Mən nə adam olardım, nə böyük insan olardım. Necə böyük adam olardım, vay, vay, mən filan şeyləri niyə eləmədim? Niyə qaçmadım onun, bunun, o şeyin, bu şeyin dalıca ki, daha çox əməl sahibi olum, daha çox iş yiyəsi olum, daha çox qulluq eləyim, mən niyə bunlar eləmədim? Onun həsrəti. Əlili sıram deyir, mən demirəm, ha. Bir dənə nəzər salaq keçmişsiniz, ha. Görək ömür səhifəmizin neçəsi səhifələnib, nə qədər varaqlanıb ömrümüzün səhifəsindən, neçə varaq gedib. Ömrümün arxaya baxsan, neçə səhifə ötürmüsən, onu bilirsən, düzdür. Bəs qabağa baxsan, neçə səhifə qalıb, deyə bilirsən. Deyə bilmirsən. Kim deyə bilir? Mən deyə bilərəm, sən deyə bilərsən. Deyə bilmirsən ki, sabahı ki, bir dənə səhifəm var. Kim burada əminamanlıqla deyə bilir ki, mənim sabaha bir dənə səhifəm açılacaq hələ. Sabah sağam. Ömrümüzün qalan bütün səhifələri başa gedmir, axıra gedir, başa qayıtmır. Sona çatanda nə olur? İctəmaat aleyhim səkrətül mod və həsrətül fold. Axıra çatanda olur ölümün ağırlığı və itirdiklərin həsrəti. İndi Əleyhissalam buyurur, Ənə cəmbullah, mən Allah yanında olanım. İndi Əleyhissalam buyurur ki, Ənə cəmbullah, həsrəti aradan aparmağın düğünün tapdıq deyəsən. Bu həsrətdən xilas olmağın yolun deyəsən tapırıq. Tapacağıq. Və var. Deyir ənə cəmbullah. Mən Allah yanındakıyam. Bu həmin cəmbullahdır ki, qulaq as, bu həmin cəmbullahdır ki, Allah mütəal Zümər surəsinin 56-cı ayəsində buyurur. Həmin o cəmbullaha buyurur, bax. Deyir, Əntəqulə nəfsun ya həsrəta ələ ma fərrəttü fi cəmbillah. Allah sizə öyüd nəsihət verir qiyamət günü nə bada deyəsiz ki, Allah yanında olan barədə səhlənkarlıq elədim. Bu ayəni gördün. Qiyamət günü duranda deməyəsiz, ha, nə bada, özdə Allah deyir, nə bada deyəsiz ki, Allah yanında olan barədə səhlənkarlıq elədim. Allah yanında olan Həzrəti Əleyhissalamdır. Allah yanında olan barədə səhlənkarlıq elədim. Mən onun üçün yaşamadım, onun üçün iş görmədim, onun qulluğuna çatmadım, onun əlindən tutmadım, onun ayağının altından tikan təmizləmədim, onun haqqını əda eləməkdə tükümü də tərpətmədim, heç nə eləmədim, bir iş görmədim. Nə qonşumu hidayət elədim, nə qohumumu, nə dostumu, nə iş yoldaşımı, bir nəfərin hidayət olması üçün əli onun əlindən kəsilmişin, əlindən tutub əlini onun əlinə yapışdırmadım. Nə inədim mən, necə yaşadım mən? İndi aydın olur ki, qiyamətin həsrəti nə həsrətdir? Bu kişi üçün çox çalışsaq həsrət olmayacaq. Çox yaxşı başa düşürük ki, qiyamət qorxusu nə deməkdir? Çox yaxşı başa düşürük.
Əvvəl deyirdim başa düşmürük, amma yox başa düşürük. Bəlkə də biraz cavanlarımız başa düşməz, amma yaşı 30-u çatıb o yana gedənlər, gecə gündüz ölüm yadına düşən adamlar çox yaxşı başa düşürlər qiyamət nə deməkdir. O günün həsrəti var, o günün qorxusunu bu kişi aradan apara bilər. Amma sən gərək pərvanı olasan, onun başına dolanasan. Əssəlamu aleykə ya əmirəl müminin, İmam Sadiqin salamına bax. Və rəhmətullahi və bərəkatuhu, əntə əvvəlu məzlum. Sən birinci məzlumsan sən, birinci zülm olunmuş sən sən. Sən qulluğa çatmaq, sən üçün iş görmək, sən üçün fədakarlıq eləmək bütün çətinlikləri aradan aparar. Gəldilər Əllamə Əmini rəhmətullah əleyhin yanına, bir nəfər gəldi. Məşhur dastandayı cəmaat. Bunu Nəcəfdə ümumiyyətlə bilməyən yoxdur. Bu kitablara düşmüş bir hadisədir. Bir nəfər əhli sünnətdən bir nəfər gəldi, girdi Əllamə Əmininin yanına, dedi ki, sənin adın, şöhrətin hər yerdə yayılıb. Əl-Qədir yazmışsan, bu ölkə gəzmişsən, o ölkə gəzmişsən, adın Əli ilə məşhurdur. Səni hamı Əli qulluqçusu kimi tanıyır. Sən adını elə yapışdırmışsan, sənin adın gələndə birinci Əl-Qədir yada düşür. O qədər Həzrət Əli üçün iş görmüşsən. Mən sünniyəm, anam ölüm ayağındadır. Mənim anama dua elə şəfaat tapsın, mən şey olacağım. Ağın, yəni bu qədər sənin ağın izzətli, əzəmətlidir ki, sən canını onun yolunda qoymuşsan, doğrudan, həqiqətən bu belədirsə, mənim anam ölür. Əllamə əmini bir sən neynədi? Durdu ayağa, bir dənə kağız götürdü, yazı yazdı, bağladı. Dedi, apar bunu, qoy anamın başının üzrünə, çərçabının yaylığının altına. Açma. Qadağan eləyirəm sənə açmaq, açma. Üstündən neçə saat keçir, bir də görür, cəmaat gəlir. Cəmaat gəlir, cəmaat cəmaat gəlir. Bu oğlan da qabağında. Nə olub? Biz hamımız şiyyəliyi qəbul eləməyə gəlmişik. Əmlərim, əmmi oğlanları, dostlarım, qardaşlarım, hamımız şiyyəliyi qəbul eləməyə gəlmişik. Dedi, nə olub? Anası danışdı. Dedi, ölüm mələyi gəlmişdi mənim canımı almağa. Və canımı da qəbz ruh eləmişdi artıq. Əmir gəldi, qaytar canı dala. Əmir əl-müminin narazıdır. İstəmir, ölsün. Oğlan Əllamə Əmini soruşur. Kağızı ver, bilirsən kağızda nə yazılıb? Dedi, yox, bilmirəm. Dedi, açma, açmamışıq. Dedi, aç oxu. Aç oxu, hamı eşitsin. Açır. Bismillahirrahmanirrahim. Ya Əli, mənim sənin yanında biraz hörmətim varsa, bu qadına şəfa ver. Buna qoşularsa, ona qoşularsan belə olar. Bir kəlmə cümlə yazıb, sənin yanında hörmətim varsa, sən kimsən gör, sən nə əzəmətdə şəxsiyyətsən, sən nə əzəmətdə şəxsiyyətsən. İstəmirəm, sözü qoyub başqa şey keçmə. Bax, dünən qulaq açmışam. Ayətullah Bəndani söhbət eləyir. Deyir, bir nəfər Hindistanlı böyük milyarder, amma ölüm hökmü çıxarılıb haqqında. Vəkil vükəla bir dənə buna kömək eləyə biliblər buna ki, bir günlük bunu bıraxsınlar o keşikçilərlə. Bir günlük. Gəlib şiyyələrin yanına. Qulaq as. Gəlib şiyyələrin yanına. Bir gün, bunun bir dənə çıxış yolu bir dənə budur. Bir dənə çıxış yolu budur. Bir gün azadsan, sabah öləcəksən. Gəlib şiyyələrin yanına. Deyir, mən eşitmişəm ki, şiyyə aliminin yanına gəlib. Buna Ayətullah Bəndani danışdı. Mən eşitmişəm ki, sizdə bir dənə imam var, höccət var. Əgər ona təvəssül olunsa, ona söndürməyin hələ, hələ dəyməyin. Ona təvəssül olunsa, təvəssülü mən deyirəm də, o məni bu problemdən çıxardar. Alim ona deyir ki, get, Hindistanda bir məntəqənin adını deyir, ged ora. Ged orada, diyanmadan denən, ya Hüccət Allah, kömək ol mənə, ya Hüccət Allah, ya sahib əz-zaman, ya Hüccət Allah. Düz bir neçə saat deyir bunu. Həzrəti Məhdi gəlir onun yanına. İşin həll eləyir. Problemin aradan qaldırır. Həqiqətən də hökm götürülür. O imam zamana bir dənə sual verir. Deyir ki, bəs
Sənin şiyələrindən də nə qədər adamlar var axı, çarəsizdilər. Bəs sən onların problemlə yetişmirsən. İmam deyir ki, onlar mənim şiyəm olsa da, sənin mənə inandığın formada çağırmırlar məni. Sənin mənə inandığın formada ki, sən əminsən biz şiyələrdə biri var, o müşkülə düşənlərin müşkülünü aradan qaldırır. Əminsən, amma onlar əmin deyirlər. Sidqlə çağırmırlar. Qalə Rəsulullah, Peyğəmbər buyurur, Ya Əli, mən qətələkə fəqət qətələni. Əlican, səni öldürən məni öldür. Allaha and olsun. O başa ki, qılınc dəyibə, and olsun Allaha, bir damcı artıq əski demirəm. And olsun Allaha, o başa ki, qılınc dəyibə, heç fərqi yoxdur, elə Peyğəmbərin başına dəyib. Heç fərqi yoxdur, ha. Elə bil, Peyğəmbərin başına deyib, o ağrıları Peyğəmbər çəkib. Ya Əli, mən qətələkə qətələni. Səni öldürən məni öldürüb. Fəqət qətələni. Mən əbğəzəkə fəqət əbğəzəni. Sənə düşmən olan mənə düşməndir. Və mən səbbəkə fəqət səbbəni. Səni söyən məni söyüb. Ləənəkə minni kə nəfsi, ruhu kə min ruhi. Çünki sənlə mən bir canıq. Sənin ruhun mənim ruhumdur. Və tinətükə min tinəti, sənin tinətin palçığın mənim palçığımdadır. Səhər bax, belə-belə kişinin başına zərbət vururlar. Bax, budur, bu başa düşmək. Bilmək vallah başa düşmək deyir. Başa düş də nə olar? Başa düş, yansın ürəyin, ciyərin yansın sənin bu gecə, başa düş. Bir dənə başa düş. İlya dedim, qoy, onu dedim, axırda danışacaq. Kufədə bir xristiyan ailə var idi. Bir xristiyan ailə var idi. Əvvəlindən qoydum. Əli əleyhissalam gördü bir dənə xanım əllərində yük gedir. Tez qaçdı can əmirəl-müminin. Dözə bilməyib, yetim görəndə dözə bilməyib. Atasız, anasız görəndə dözə bilmirdi. Məzlum görəndə dözə bilmirdi. Tab gətirə bilmirdi. Nə qədər uşağa deyirdi ki, hər yerdə denən mənim atam Əli idi. Narahat olma. Nə qədər yetimə deyirdi. Tez gəldi, götürdü. Soruşdu, xanım, sən kimsən? Falan. Dedi, mən Məsihi ailəsindənəm. Mənim ərim müharibələrin birində ölüb. Bir uşağım qalıb. Bu danışır, Əl-İslam ağlayır ki, yəni bir yetim ailəsindən Əl-İslam xəbəri yoxdur. Ki, Allahın işidir, mən elə başa düşürəm. Əl-İslam ağlayır ki, küfədə, düzü küfənin kənarındadır. Əl-İslam gəlir, gəlir içəri. Bu xanım da nasəza da deyir arada Əl-İslama. Bilmir axı Əl-İslamdır. Uyğun olmayan sözlər işlədir. Əl-İslam bir kəlmə demir, göz yaşı tökə-tökə gəlir. Ta gəlir evə. Başlayır odun qırmağa. Odunları qırır. Təndiri qalıyır. Əllərin tutur təndirin üstündə ki, yan. Evdə bir balaca uşaq var, adı Mariyadır. Qonşu görür ki, Əl-İslamı tanıyır. Gəlir, deyir ki, ay... Xanım, ay filan kəs, bilirsən o kimdir, sənin evində qulluq edir, deyir kimdir? Deyir, o xəlifədir ya, Əli ibn Əbi Talibdir. Əli ibn Əbi Talibdir o. Xülasə, öz diliylə İlya deyirlər ona. İlya deyirlər, qızın da adı Mariyadır ki, Məryəm mənasında. Əl-İslam da bunlardan əl çəkmir, elə gəlir onlara, o Mariya ilə oynayır. Atası yoxdur, yetimdir, o Mariya ilə oynayır. Hər gün oynayır. Gərək ikincinin gecəsində danışaydım bunu, 21-də. İndi 21-ci gecədir, Mariya görür, Əlirsan 3 gündür gəlmir. Anasına deyir ki, mən dayı İlya əmidən küsmüşəm. Deyir, qızım, İlya əmi xəstədir, ona görə gəlmir. Soruşur ki, bəs xəstəliyinin çarəsi yoxdur, həkimlər bir söz demir.
Deyir kızım, həkimlər deyiblər ki, İlya əminin, yox, soruşur İlya əminin harası ağrıyır? Deyir İlya əminin başı ağrıyır. Deyir bəs bunun bir çarəsi yoxdur, dərmanı yoxdur. Deyir həkimlər deyiblər ki, süd versələr İlya əmiyə, südün xeyri var. Ay möminlər, bugün səhərə qədər burada məclis var, imsak var, imsak sübh namazından sonra da əzadarlıq var. Birdəm əgər kim qala bilməsə, sübh namazını elə belə qılma ya. Sübh namazından sonra bir rozə denən özün, sübh namazından sonra onun başına bugün səhər zərbə dəyib onun başına. Namazı qılıb elə gedib yatma ya. Bir yada sal, bir ağla gözyaşı tök bu səhər. Südü dedi, ana bizdə süd var, dedi, hə, süd var. Südü doldurdu kasaya. Rəvan oldu düz əleyhissalamın evinə tərəf. O gün, o gün idi də, Kufədə Əli əleyhissalamın qapısının ağzında. Kufədə nə qədər yetim var idisə, hamısı əlində bir dənə kasa, içi dolu süd. Ata! Ölməsin bizim atamız, yetimlər ata, bir atasız qalacaq biz. Əlində südlə gəldi. Da bu 21-ci günün rozəsindədir ha. Çatanda bir də eşitdi ki, artıq aləmin rükünü sındı. Aləm yetim qaldı da çatanda. İbn-i Milcəm zəhər, o qədər zəhər vurmuşdu qılınca. Lənətullah əleyh. Kərbəla hazır ol, bitirdim mən. İbn-i Milcəm o qədər zəhər vurmuşdu qılınca. Həkim gəldi əleyhissalamın başının üstünə. Dedi, tez bir dənə heyvan ciyəri gətirin təzə. Təzə bir dənə heyvan ciyəri tapdılar ki, ciyər zəhəri özünə çəkər. Ciyəri qoydular əleyhissalamın başına, yarılmış başına qoydular. Qoyan kimi ciyər çürüdü. Təsəvvür edirsən sən o zəhərin şiddətini. Ki necə şiddətli olub o zəhər, qoyan kimi ciyər çürüdü. Ya əmirəl-müminin, ya əmirəl-müminin. Hə, ağlayırdılar gözlərinin, yaşı tökülürdü onların üzünə. Ay müminlər, bu deməsəm olmaz hemen. Adət budur, bütün mənbərin axırı gələ İmam Hüseynə bağlansın. Ayılırdı gözlərin açırdı, görürdü İmam Həsən ağlayır. Deyirdi ki, ağlama Həsən, səbirli ol, bala, döz, səbr elə. Huşdan gedirdi ya, ağamız elə belə uzanmamışdı, özündən gedirdi, huşdan gedirdi. Qılınc başına dəyəndə demişdi, canım qurtardı, mən Zəhra öləndən ölmüşəm. Bir dəfə gözlərini açır, görür İmam Hüseyn ağa ağlayır. Deyir, ağlama la yovmək, yovmək Hüseyn. Sənin günü və heç bir gün çatmaz. Ona da təsəlli verir, deyir, ağlama. Bir dəfə gözlərini açır, görür xanım Zeynəb ağlayır. Day deyə bilmir, ağlama. Başlayır özü də ağlamağa. Aynən ağlayır. Xanım Zeynəbin ağlamağına dözə bilmir. La ilahe illallah, la lənətullah, la qovmizlə.